Növbəti fərqimiz, yəni üçüncü fərqimiz xüsusi bir məqamdır. İngilis dilində bir sıra feillər vardır ki, bu feillər tərcümədə his, duyğu, qavrayış, təfəkkür, bacarıq, qabiliyyət mənalarını verir. Yəni, zehni, hissi, deməli, məqamları, emosiyaları ifadə edir. Və bu feillər, diqqətli oluruq, fiziki hərəkət bildirmədiyi üçün bunlar yalnız və yalnız present simple zamanda işlənirlər. Və bu feilləri biz present continuous zamanda işlədə bilmərik. Diqqətli olmalıyıq. His, qavrayış, duyğu, təfəkkür mənalarını bildirən feillər davam edici zamanda işlənə bilməz. Bu feillər yalnız və yalnız sadə zamanda işlənməlidir. Gəlin, həmin feillərə misallar göstərək. Love, sevmək, like, xoşlamaq, hate, nifrət etmək, want, istəmək, know, bilmək, tanımaq, need, ehtiyacı olmaq, mean, məna vermək, believe, inanmaq, understand, başa düşmək, depend, asılı olmaq, prefer, üstün tutmaq, remember, xatırlamaq, forget, unutmaq, cost, qiymətində, dəyərində olmaq, belong, məxsus olmaq, consist, ibarət olmaq, hope, ümid etmək kimi bu feillər davam edici zamanda əsla işlənə bilməz. Bu feillər yalnız və yalnız sadə zamanda işlənməlidir. Və bu feillərin işləndiyi cümlələrdə hətta davam edici zamanın zərfi olsa belə, biz o feilləri yalnız və yalnız sadə zamanda işlədirik. Çünki bu feillərin ümumiyyətlə davam edici zaman forması yoxdur. Diqqətli oluruq. I want a glass of water now. Biz burada now zərfini görürük. Təbii ki, now zərfi bizə davam edici zamanın olduğunu bildirir. Amma biz bilməliyik ki, want feili davam edici zamanda işlənə bilməyən feildir və biz o cümləni I am wanting şəklində deyə bilməliyik. Çünki bu feil özü davam edici zamanda işlənə bilmir. Baxmayaraq ki, cümlədə davam edici zamanın zərfi işlənmişdir, biz bu feili davam edici zaman formasında işlədə bilmərik. Yəni, biz cümləni I am wanting a glass of water now şəklində deyə bilmərik. Doğru cümləmiz I want a glass of water now. Mən hal-hazırda bir stəkan su istəyirəm deməkdir. Başqa bir misal. He knows us very well. He knows us very well. O bizi yaxşı tanıyır. Biz bu cümləni he is knowing us very well şəklində deyə bilməli. Çünki know feili, bilmək, tanımaq feili davam edici zamanda işlənə bilməyən feildir. Başqa bir misal. Now we understand what you mean. Now we understand what you mean. İndi biz sənin nəyi nəzərə tutduğunu, nə məna ifadə etdiyini, demək istədiyini başa düşdük. Başa düşürük. Amma biz o cümləni Now we are understanding what you are meaning şəklində deyə bilmərik. Çünki nə understand, nə mean feilləri, başa düşmək və məna vermək, nəzərə tutmaq feilləri davam edici zaman formasında işlənə bilməz. Beləliklə, bir sıra feillər də vardır ki, biz bu feilləri davam edici zamanda işlədə bilmərik. Bu feillər əsasən his və təfəkkür feilləridir. Bunlar yalnız və yalnız sadə zamanda işlənəcəkdir. Bir sıra feillər vardır ki, bu feillər özünü iki cür aparır. Yəni, belə desək, onlar yəni həm present simple, yəni indiki sadə zamanla, həm də present continuous, indiki davam edici zamanda işlənə bilirlər. Amma fərqli zamanlarda işləndikdə və fərqli mənalar da ifadə edirlər. Ona görə də hər hansı bir feili bir mənada işlədərkən, tutaq ki, present simple zamanda işlədərkən o digər bir məna verir, continuous zamanda işlədərkən başqa bir məna verir və cümlənin mənasını bilib doğru zamanı seçmək lazımdır. Yəni cümləni doğru tərcümə eləmək, doğru anlamaq və həmin cümlədə doğru zamanı seçmək lazımdır. İndi gəlin həmin feillərlə tanış olaq. Bu feillərdən birincisi to have feilidir. To have feili bildiyimiz kimi malik olmaq deməkdir. Yadda saxlamaq lazımdır ki, to have feili malik olmaq mənasında yalnız present simple, yəni indiki sadə zamanda işlənəcək. Eyni zamanda biz bilirik ki, to have feili bir sıra birləşmələrdə yemək, içmək, qəbul etmək mənalarını verir. Amma bu mənalarda
To have feili həm present simple, həm present continuous zamanda işlənəcəkdir. Məsələn, I have a car. Mənim maşınım var. Biz bu cümləni I am having a car şəklində deyə bilmərik. Çünki burada to have feili malik olmaq mənasını verdi, sahib olmaq mənasını verdi və sahib olmaq mənasında biz to have feilini davam edici zamanda işlədə bilməliyik. Amma I have lunch in my office. Diqqətli oluruq. I have lunch in my office. Mən qəlyan altını ofisimdə edirəm. Həmişə belə olur. Bir də I am having lunch now. I am having lunch now. Mən hal-hazırda qəlyan altı edirəm. Deməli, have feili yemək, içmək, qəbul etmək mənalarında həm sadə zamanda işləndi, həm də davam edici zamanda işləndi. Bir də bizim have got birləşməmiz var idi. Have got birləşməsi də malik olmaq, sahib olmaq mənasını verdiyi üçün yalnız və yalnız present simple zamanda işlənəcəkdir. Yəni, biz cümləni I have got a car, mənim maşınım var şəklində deyə bilərik. Biz cümləni I am having got a car şəklində qeyd edə bilmərik. Növbəti feilimiz to think feilidir. To think, yəni məsələn, I think, I believe, in my opinion mənalarında, yəni mənim fikrimcə, mənim zənnimcə, mən belə hesab edirəm, mən belə inanıram, mənim nöqtəyi nəzərimcə mənalarında yalnız və yalnız present simple zamanda işlənəcəkdir. Bir də think of və yaxud about özündən sonra of və ya about söz önü ilə işlənəndə to think feili fikirləşmək, düşünmək, əqli fəaliyyətlə məşğul olmaq mənasını verdiyi də bu halda to think feili həm present simple, yəni indiki sadə zaman, həm də present continuous, indiki davam edici zamanda işlənə bilər. Məsələn, I think he will win. I think he will win. Mən zənn edirəm ki, mən belə düşünürəm ki, belə hesab edirəm ki, o qalib gələcək. Burada biz cümləni I am thinking he will win şəklində deyə bilmərik. Çünki burada nöqtəyə nəzər bildirilir. Əqli fəaliyyət bildirilmir. Amma digər cümləyə diqqətli olaq. I always think about my family. Diqqətli oluruq. Burada think about söz önü ilə işlənmişdir. I always think about my family. Mən həmişə ailəm haqqında düşünürəm. Və yaxud I am thinking about my family now. I am thinking about my family now. Mən hal-hazırda ailəm haqqında düşünürəm. Yəni, burada biz əqli fəaliyyətlə məşğul oluruq. Növbəti feilimiz to see feilidir. To see feili I see, I understand. Yəni, görmək, başa düşmək, aydın olmaq, anlamaq mənalarını verərkən yalnız və yalnız present simple zamanda işlənirlər. Amma to see, to meet feili ilə sinonim götürülükdə, yəni görüşmək mənasında bu iki feil həm present simple, həm də present continuous mənasında, yəni zaman formasında işlədilə bilər. Gəlin bunu cümlədə göstərək. Məsələn, I see what you mean. Diqqətli oluruq. I see what you mean. Burada I see birləşməsi, yəni I understand feili ilə əvəz oluna bilər. Yəni I see və ya I understand mənaları eynidir. Mənə aydındır, mən başa düşürəm, mən görürəm what you mean. Sən nə demək istəyirsən, nəyi nəzərə tutursan. Bu halda biz cümləni I am seeing what you mean şəklində deyə bilmərik. Çünki see feili burada anlamaq, başa düşmək, aydın olmaq mənasını verdiyi üçün si feili davam edici zamanda işlənə bilməz. Amma digər cümləyə baxaq. I see Tom once a week. Diqqətli oluruq. I see Tom once a week. Burada I see, I meet feili ilə əvəz oluna bilər. Yəni, görüşürəm, rastlaşıram mənasında. Mən Tomla həftədə bir dəfə görüşürəm. Həftədə bir dəfə rastlaşıram. Amma diqqətli oluruq, I am seeing və yaxud bu feili biz I am meeting feili ilə əvəz eləyə bilərik.
Burada cümlənin mənası planlı gələcəyə aiddir. Diqqətli oluruq. Planlı gələcək və I am seeing Tom tomorrow. Mən sabah Tomla görüşəcəm. Yəni I am meeting Tom tomorrow şəklində də biz deyə bilərik. Digər bir feilimiz to come from feilidir. To come from feili mənşə, məkan, şəxsin haralı, haradan olduğunu bildirərsə, bu halda yalnız və yalnız present simple zaman işlədiləcəkdir. Amma to come feili gəlmək mənasında işlədilərsə, o halda həm present simple, həm də present continuous zamanda işlədilə bilər. Məsələn, he comes from Italy, he is an Italian. Diqqətli oluruq. He comes from Italy. He is an Italian. O, İtaliyadandır. Yəni, mənşəcə İtaliyadandır. İtaliyada doğulub. Və o, he is an Italian. O, İtaliyandır. Burada şəxsin mənşəyini bildirdiyimiz üçün come from feili sadə zamanda işləndi. Amma biz bu cümləni he is coming from Italy, he is an Italian şəklində qura bilmərik. Digər nümunəyə baxaq. He comes from work at 8 o'clock. Burada isə he comes from work at 8 o'clock. O işdən həmişə saat 8-də gəlir mənasında işlədilmişdir. Mənşə haralı olması bildirilmir. Həmin cümləni biz qamiyyəci zamanda da deyə bilərik. He is coming from work by taxi. O hal-hazırda işdən gəlir və taksi ilə gəlir. Burada come from feili gəlmək mənasında işlədildi və qamiyyəci zamanda oldu. Başqa bir feilimiz to enjoy feilidir. To enjoy feili ingilis dilində əslində to have a good time feili ilə, yəni feili birləşməsi ilə sinonimdir. To enjoy və ya to have a good time, yəni yaxşı vaxt keçirmək, əylənmək, zövq almaq, həzz almaq mənasında istifadə olunur. Ki bu feil ümumi mənada işlənəndə present simple, amma hal-hazır ki indiki mənada işlənilərsə, o halda present continuous olacaq. Yəni biz ümumi məna deyəndə mən ümumiyyətlə vaxtımı yaxşı keçirirəm, ümumiyyətlə əylənirəm mənasında deyiriksə, onda sadə zaman olacaq. Amma hal-hazırda vaxtım çox yaxşı keçir, əylənirəm, zövq alıram, ziyafətdən, şənlikdən və yaxud hər hansı bir səyahətdən, o halda biz present continuous zaman işlədəcəyik, yəni indiki davam edici zaman. Gəlin bunu cümlələrdə göstərək. Məsələn, I don't enjoy noisy parties. Diqqətli oluruq. I don't enjoy noisy parties. Mən səsküylü partilərdə çox bəyənmirəm. Yəni, səsküylü partilərdə yaxşı əylənmirəm. Xoşlanmıram bu partilərdən. Amma diqqətli olun. I am not enjoying this party. I am not enjoying this party. Mən bu şənlikdə yaxşı əylənə bilmirəm. Vaxtımı yaxşı keçirmirəm. Və bu halda biz ümumi mənada noisy parties ümumiləşdirdikdə sadə zaman, amma this party dedikdə biz onu konkretləşdiririk və hal-hazırki zamana aid edirik. O halda biz davam edici zaman işlədəcəyik.